Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. İki Bayraktar Akinci Puası 2000 kilometr qət edərək Bakıya gəldi. Teknofest Azərbaycanda nümayiş etdiriləcək iki Bayraktar Akinci pilotsuz uçuş aparatı uzun uçuşdan sonra Azərbaycana gəlib. Sfera az xəbər verir ki, festivala qatılmaq üçün mayın 21-i səhər saatlarında Çorludan havaya qalxan 1-ci Bayraktar Akinci Türkiyə hava məkanını keçdikdən sonra uçuşunu Gürcüstan üzərində davam etdirib. Gürcüstandan keçərək Azərbaycan hava məkanına daxil olan Akinci təxminən 5 saata Bakıya çatıb. Günorta saatlarında yola çıxan 2-ci Akinci da eyni marşrutu izləyib və təxminən 2000 kilometrlik uçuşu uğurla başa vurub. Uçuşlarını uğurla başa vuran Bayraktar Akinci puaları Heydər Əliyev Beynəlxalq Hava Limanına enərək tarixi səyahətini başa vurub.